Vətən müharibəsində işğaldan azad edilmiş torpaqlarımızda Ermənistan ordusunun atıb qaçdığı silah-sürsatın aşkar edilməsi istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, Cəbrayıl rayon polis şöbəsinin əməkdaşları tərəfindən rayonun işğaldan azad edilmiş inzibati ərazisində əvvəllər düşmənin süngər və saxlanc yeri kimi istifadə etdiyi Qazmalardan xeyli sayda silah, sursatlar aşkar edilərək aidiyyəti üzrə təhvil verilib. Belə ki, tədbirlər zamanı Erməni hərbçilərin atıb qaştığı 10 ədəd müxtəlif tipli qumbaratanlar və onlara məxsus 6 ədəd mermi, 6 ədəd AK-74 avtomatı, 1 ədəd RPG-7, 4 ədəd müxtəlif markalı snayper tüfəngləri, 150-dən çox avtomat sandığı ümumi sayı 10 minlərdən artıq müxtəlif çaplı patronlar və digər döyüş sursatları aşkar edilərək götürülüb.